Sen utanmırsan, hele de danışırsan ha onunla. Sen utanan, kızaran yerin yoktu. Ayıp değil sana. Ha, ne inemek istiyorsan? El çek de, ne istiyorsan de benden. Karışmadım elmişim, ben neçe defa demeliyim ben sana. Karışmayayım. Onu sen yuxuda görersin. Sen beni hele tanımırsan Türk'ü. Sen utanmırsan, sen özü niye bir abur edirsen ha? Geçen hep Halide geldi, ağzına gelen sana dedi. Hoşun geldi söz götürmeyden. Şimdi bilsen ki sen Murad'la danışırsan, bir seninle oyun çıkartacak. Cehenneme çıkarsın, ondan korkan var. Geçsin öz kızıyla meşgul olsun. Onsuz da Murad Simuzer'i istemir. Kız zeli kimi yapışıb ondan. Boşanacaklar da. Murad dedi, sen de inandın ha? Boşanacaklar. Böyle teselli verirsen özüve. Ha, boşanacaklar. Biz evleneceğiz. Doğrudan. Bir de bakıyor, kulağın dibini görebilirsen ha? Evlenecek. Ben buna icazə verərəm. Səncə ben buna icazə verərəm Türkə? Sen niye benim əsəblərimdən oynuyorsan? Senden icazə alan kimdir? Senden icazə alan kimdir? Gel öz uşaqlarının dərdini çeksən, sevinməlisən. Ki Türkan çıxıb gedir, evdə sənə qalır. Ben buna imkan vermərəm. Ben koymaram ki mənim bacımın ruhu narahat olsun. O yaşasaydı senden utanardı. Hem de sen gel mənim fikirləşirsən de ha? De dərdin ev deyildi. Söyde ne istəyirsən? Gəlmişsən, rahat yerləşmişsən, oturmuşsan da. Deyirəm, ne canında ne korku var, ne utanmak var. Fikirləşmirsən, nadir biləndən olacaq. Sən mənə görə narahat deyilsən, sən özüvə görə narahat sanki. Nadir əmin bilsə birdən, gəlib sənin üstümə düşəcək ki, budur baxdığım uşaqlar. Ha? Xeyr, mənim üstümə düşməyəcək, sənin meydivi salacaq burada. O mənə heç nə eləməz, sən baxarıq, baxarıq Türkan xanım. Görəcəyik, bu işin axırını mən görürəm artıq. Bu boyda evdə hamı mənim başa düşdü, bir sən yox. Türkan, beni məcbur eləmə ki, telefonu alım əlimdən. Otağa salım səni, qapını bağlayayım üzvə. Beni məcbur eləmə. Alabilirsən al. Alabilirsən al, görüm necə alırsan. El çək də məndən də, el çək də, atır. Murada da heç nə demirsən. Məndən də el çəksən, başa düşdün. Mən... Görəcəyik kim neyir? Tərbiyəsiz, geç otursan, mən danışıram. Yo, bu belə olmayacaq. Mən Zöhrə ilə danışım gerek. Onun həddini bildirsin.